Real TV'nin Türkiye bürosudur efirde. Türkiye'de prezident ve parlament seçkileri günü bugün baş tuttu ve seçkilerden derhal sonra, stop değerlerinden derhal sonra Türkiye'de artık prezidentliğe namizet, hazır ki prezident Recep Tayyip Erdoğan'ın tərəfdarları Hakim Ədalət ve İnkişaf Partiyasının İstanbul'daki binasının önüne toplaştılar ve hal-hazırda əhali maşınlarla bu arazide dövrə vurur. Operatorumdan xahiş edeceğim, biraz yolun ortasına doğru gidek. Aha, bəli. Hal-hazırda irəlidə gördüyünüz qələbəlik həmin bu sevinç anlarıdır. Hal-hazırda İstanbul'dan izleyirəm mən hadisələri və qeyd edeyim ki, hələ də səslərin sayım prosesi davam edir. Xaricdəki Türkiyə vətəndaşlarının verdiyi səslər hesablanır və İnsanlar bugün bu seçkinin nəticələrinin bitməsini istəyir və növbət ikinci tura qalmağını istəmir. Təbii ki, ortada kiçik rəqəmlərin oynaması baş verir, ancaq hələ səslər tam hesablanmayıb. Ona görə də yekun bir qərar, bir nəticə açıqlamaq tezdir və qeyd edək ki, Yüksək Seçki Şurasından verilən məlumata görə, bəli, hal-hazırda bu ərazidə olduqca büyük bir izdiham var. Yüksək Seçki Şurasının kararına göre geri gidelim. Aha, bu tarafa doğru. Biraz internette problemler yaşayırıq. Bu da təbiidir. Ve çalışırıq ki maksimum problemsiz bir şekilde yayımlarımızı edək. Ancak internetin süratinde biraz problemler var. Biraz geri gidebiliriz. Ve bu izdiham seçkiden sonra əraziyə toplaşan insanların izdihamıdır. Onlar öz cumhurbaşkanlarına desteklerini ifade etmiş olurlar bununla da. Ve saatlardır bu ərazidə onlar toplaşarak seçkinin neticelerini gözlüyorlar ve paralel olarak İstəyirlər ki, bugün tam nəticə əldə olunsun və bununla da bugün seçki həll olunmuş olsun, ikinci tura qalınmasın. Belə bu görüntülər hal-hazırda şərhsiz sizə təqdim edirik. Türkiyə, İstanbul, Hakim Ədalət və İnkişaf Partiyasının qarşısı bu ərazi. Herkes bayraklarıyla bu araziye toplaşıp avtomobilleriyle gelen vatandaşlar da var. Operatorumdan xahiş edeceğim biraz zoom eləsin həmin o qələbəli araziye. Çok garip bir hal baş verir. Şehrin her tarafında internet tutmur ve müeyyən bölgeler var o arazilerde ancak internet tapabilirik. Elimizden gelen kadar Azerbaycan'a buradan məlumatlar ötürmeye çalışırıq ve növbəti maşın kervanını görürsünüz hal-hazırda. Bütün bunlar Hakim Ədalət və İnkişaf Partiyasının qarşısında yaşanır hal-hazırda. İzdihamı tam şəkildə mən sizə təqdim edə bilmirəm. Çünki həmin ərazidə biraz set zəifdir. Biz canlı bağlantıdayıq hal-hazırda. Ancaq buradan zoom elədikcə operatorumdan xahiş edəcəm. Həmin ərazini göstərsin sizə bayraqlarla və digər qeyd etmək üçün lazım olan fişənglər və digər ləvazimatlarla bugünü qeyd edir Türkiyə vətəndaşları. Heç cür başqa bir variantla razılaşmaq istəmirlər belə deyək. Hal-hazırda partiya binasının qarşısında çox böyük bir Türk bayrağı dalğalanmaqdadır. İnsanlar yenə deyərək şüarlar səsləndirirlər, davam deyə şüarlar səsləndirirlər və maşın karvanlarını görürük. Burada sıxlıq müşahidə olunur və bir məqamı da nəzərinizə çatdırın. Təhlükəsizlik tədbirləri olduqca güclü şəkildə aparılır və biz bu əraziyə daxil olmaq üçün tam 4 postdan keçmişik. Hüquq mühafizə orqanlarının əməkdaşları gördüyünüz bu yolun qarşı tərəfində media nümayəndəsi olsaq da, akreditə olunmuş media nümayəndəsi olsaq da bir neçə dəfə yoxlanışdan keçdikdən sonra bu əraziyə daxil oluruq və hal-hazırda Türkiyə Prezidentinin musiqisini dinləyirik. İnsanlar yüksək səslə
bu musiqini Açı Partiya binasının qarşısında prezidentlərinə dəstək nümayiş etdirirlər və güvənlik dediyim güvənlik tədbirləri, təhlükəsizlik tədbirləri olduqca güclüdür hal-hazırda. Çünki bəzi provokativ məlumatlar yayıldı partiya binalarının qarşısına hər hansısa xüsusi bir əməliyyatlarla bağlı. Ancaq tam könül rahatlığı ilə deyə bilərik ki, Daxili İşlər Nazirliyinin əməkdaşları tam şəkildə ərazidədirlər və çalışırlar ki, bu günlər xüsusilə seçki gününə kölgə salacaq hər hansısa bir neqativ bir hadisə olmasın. Səslərdən də eşitdiyiniz kimi hüquq mühafizə orqanları ərazidədir və bir neçə müddət bundan öncə də fişənglər var idi və hal-hazırda da yenidən davam edir. Mən kadrdan ayrılmaq istəyirəm, həmin görüntüləri sizə təqdim edək. Operatorum zoom eləsin, bəli. Bu qələbəliyin arxasında da 3-4 qat bundan çox insan axını var. Hal-hazırda partiya binasının qarşısında öz prezidentlərinə dəstək olmaq üçün gələn Türkiyə vətəndaşları var. Eyni zamanda da maşın karvanları partiya binasının ətrafında dövrə vurur. Bəli, hal-hazırda yanımızdakı avtomobillərdə də yüksək səslə musiqiləri eşitmək mümkündür. Türk bayraqları burada dalğalanır və onlar bəli, çılğıncasına bu gecə hər kəs küçələrə axışmış şəkildədir. Operatorumdan xahiş edəcəm, biraz geri gələk, çünki irəlidə internet çətinləşir, bəli. Biz yayımızı burada sona çatdırırıq. Növbəti bloklarımızda bağlanmağa çalışacağıq.